Salam hörmətli izləcilər, hər vaxtınız xeyir olsun. Bu gün sizə Xırdalan şəhərinin mərkəzi hissəsində, Heydər Parkının yanında, Bravo Marketin arxasında, Obshuron Sit EMT qayması olan binada, 16 mərtəbəli binanın 11-ci mərtəbəsində orijinal 2 otaqlı belə gözəl səliqəli bir mənzil çəkib təqdim edirəm. Mənzilimiz dizaynla təmir olunubdur, orta mərtəbə, orta blokdur. Tam keyfiyyətli bahalı materiallardan istifadə olunub. Hal-hazırda mən mənzilimizin qonaq otağındayam. Mənzilimizin ümumi daxili kvadratı 56 kvadratdır. İçdən içə daxili kvadrat 56 kvadratdır. Tam orijinal 2 otaqlı bir mənzildir. Görürsünüz, yüksək səviyyədə təmir olunubdur. Orta mərtəbə, orta blok. Giriş hissəsidir. Mənzilimizin əsas giriş qapısıdır. Xahiş edirəm videonu diqqətlə izləyib Bütün lazımi məlumatları videoda qeyd edirəm. Yenə də əlavə nəsə sualınız olarsa, məlumat almaq istəsəniz, aşağıda qeyd olunan nömrə ilə əlaqə saxlaya bilərsiniz. Bizdə satışda bundan başqa da istər həyət, istər bina evlərimiz mövcuddur. Bura mənzilimizin yataq otağıdır. Gördüyünüz bu mənzil kreditlə satılmır, daxilə kreditlə satılmır. Telefonda zəng edib 50 min verib, 20 min verib, kreditə salım deyə suallar verməyin, kreditlə satılmır. Bura mənzilimizin yataq otağıdır, qeyd elədiyim kimi. Çox əla dizaynla təmir olunubdur. Xırdalan bazarında belə təmirli, səliqəli mənzillər çox nadirən olur satışda. Gördünüz, bu hissə giriş hissəsi, yer istili poldan ibarətdir. Burada girişdə sağ tərəfdə baş hissədə mənzilimizin son üzəlidir. Son üzərm aksessorlarla, bahalı mebellərlə təchiz olunubdur. Gördünüz, görəsən səliqəli mebellərdir. Burada duş kabinin yığılıb. Və burada bizim mətbəxdir. Mətbəximiz də ümumi yer istifadələrindən ibarətdir. Satış qiyməti 98.500 manatdır. Eyvana mətbəxdən çıxış var. Sadəcə gecə vaxtı olduğu üçün qaranlıqda çıxıb orada çeşməyə ehtiyac yoxdur. Qəşəng səliqəli bir eyvan var evin özünü. Necə görürsüz? Elə də bir eyvanımız var. Mənzillə bağlı hər hansı bir sual olarsa, məlumat almaq istəsəniz, aşağıda qeyd olunan nömrə ilə əlaqə saxlaya bilərsiniz. Kanalımıza abunə olub videonu bəyənib bizni izləməyi unutmayın. Baxt ayırı bizlə olduğunuz üçün çox sağ olun.